Adelin idarəçiliyi bitmək üzrədir. Onun yerini tutmaq istəyənlər isə çoxdur. Bu səbəbdən Truana Nərmindən kimə səs verəcəyini soruşur. Deyəsən, o da Adelin yerinə göz dikib. İdarəçi kimin olmaq istəyərdin, Nərmin? İdarəçi? Nə bilim, hər kəs hərəsidir. Maraqlıdır sənə fikrin mən ki, kimin olmaqını istəyərdin? Əslində, hər kəs, belə deyək də, səmanın sözünə qüvvət. İki firmada hər kəs idarəçidir. Yəni, vaxt açısında hər kəs olacaq. Sadəcə olaraq idarəçilik elədi ki, mən istəyərəm ki, o idarəçinin adı daimə deyən dillərdə qalsın, nə mənada. Yəni, tələbkarlığından, sözünü deməyi bacarmağından, çəkilməməliyindən. O da hər insana o xasiyyət xas deyil. Demirəm, Adelin idarəçiliyi pis keçir. Sadəcə olaraq çəkinməlilik yoxdur. Adel elədi ki, necə deyim, işlə dostu bərabər tutur. Yəni, işə üstünlük vermir də, dostu münasibəti pozmamaq üçün, necə deyim, tələbkarlılığı arxa plana atır. Belə harcaq qazandırıram, amma elə insanlar var ki, elə işini istəyir ki, təmiz olsun, işi yaxşı olsun. Səmanın gəlmə vaxtları daha maraqlı, daha xoşuma gəlirdi. Yadımdadır, oğlanla qızlar ayrıldı, elədik. Daha tələbkar idi. Heç kim, necə deyim, əhqabla keçməyə zilə sözünü deyirdi də, otaq bulanmırdı. Əziyyəti dəyərləndirmək, qiymətləndirmək, ay sağ ol. Dərk elətdirirdi müəyyən şəxslərə. Sadəcə o son zamanlar deyir ki, əlimizə yapışmırmı, özümüz görərik o işi. Nə bilim, mən elə gəlir ki, o da münasibəti istəmirmə pozisyonu nədirsə, necə deyim, Adel kimi arxa plana atır da tələbkarlığı. Bəs sən necə idarəçə olmaq istəyərsən? Nə bilim, o məncə uşaqların seçiminə asılıdır. Yəni, mənim istəyimdən deyil mənə hələ gəlir. Olsam, onlar pis olmaz. Mən burada düzdür, hörmət eləyirəm, amma çəkinəcəyim şəxs yoxdur ki, ayda bu mənim dostumdur da, düzdür, Adelinə yaxından padruqayam. Amma ona daha çox ərk eləyə bilərəm ki, filan işə get gör də. Yəni, o birisilərinə də həmsinə, mən çəkinmirəm burada. Məsələn, tutaq ki, kim işləmək istəmirsə, mən idarəçi olsaydım, mən o iş ona verərdim. Ki, göstərərdim ki, heç kəsdən artıq əsli deyil də, görmürsən, görməlisən. Bura gəlmişik, biz hamımız o işdən görməliyik də. Necə olur, məsəl üçün qızlar tövləyə girirsə, tövləni yıxışdırırsa, oğlanlar da bizim otaqda, öz otaqlarında, zalıda, qablarda eləməlidir. Yəni, əgər biz oğlan işlərini görürüksə, tövlədir, odun qırmaqdır, nə bilim, hər bir şey eləyiriksə, o mənə gəlir ki, hər şey qarşılıqlı olmalıdır da. Onlar da onu eləməlidirlər. Yəni, iş bərabər olmalıdır. Bərabər olmalıdır. Çünki biz gəlmişik, bu reality show-dur, oyundur. Bunu hamımız eləməliyik də. Yəni, belə də ki, pulumuzu alırıq da. Düzdür. Yəni, ən azından hamı bura gələndə bu işləri görüblər, bunları nəzərə alıb gəliblər də. Mənə hələ gəlir, düz deyil. Mənim tələbəmsən. Bilinir ki, yaxşı öyrətmişəm tələbəmi. Nərmin, səs versələr əlbəttə idarəçi olmaq istəyərsən. Sadəcə olaraq, onlara firmanı dar edəcəyini bildikləri üçün oğlanlar sənə səs verməyəcəklər. Həqiqətən, məsuliyyətlə yaşayan insan olmuşam. İşimi doğrudan da tələb eləyən insan olmuşam. Yəni, mən xahişi qəbul eləmirəm, nə də əmrlə danışmıram. Demişəm, misal üçün də, bu işi sənə vermişəm, elə. Etmişsənsə, necə deyim, yəni düşmən olmaq istəmirəm uşaqlarla. Nə də ki, cəlmə vurdurmaq istəmirəm. Yox, o düşmənçilik deyil ki, o mən sağ ki, məsəl üçün, əgər idarəçi olsaydım. Mən idarəçi olsaydım, Truana, gələk heç kimə oturmasın. Əgər o şəxs mənə hörmət eləməyib o işi görmürsə, mən onu niyə vurdurmalı deyiləm. Çünki bu elədir ki, bu işi hamımız görməliyik də. Mən görmürəm deyə bir şey yoxdur, bura işləməyə gəlmişik biz. Oyunumuz olur, oyunlar da olur, oynayırıq, yəni mehribançılıq olur da işdən sonra, altıdan sonra. Amma işdə işə, mən məsəl üçün öz mülki deməzdim, burada həyatda, orada həyatda. Yəni ki, burdan çöldə, mən məsəl üçün öz işlərimdə də, mən işi iş bilmişəm, yəni həqiqətən ona baxmamışam da, bu mənim dostumdur, tanışımdır, qoy mən bunu, nə bilim, tərəfindən olum, qoy mən buna iş verməyim, nə bilim, neynəməyim. Ona görə... Sən istəsəydin, mən sənə həqiqətən verərəm.
idarəçi olmaq. Yo, sən istəməsən, amma mən hər dəfə səsim sual olacaq. Mən istəsəm uşaqlar gəl dua eləsinlər ki, ay Allah bu bir ay gəlib keçsəydi, ay Allah. Mən idarəçi olsam gəl hamını işlədəm. Yəni nə bilim oturmayaq da, yəni o ərazi, bu ərazi. İstəyir, xoşum gəlmə işə gözləyəm. Mən necə işi mənə verəndə ərazim olsa xalçanın altında sürüb süpürərəm. Yəni onun üçün də istəmirəm idarəçi olmaq. Amma mən keçən həftə səsimi sənə vermişdim. Bir qız birliyi kimi, qız tərəfdarları kimi heç bir onlara səs verməyəcəm. Həqiqətən, çünki nə bilim, onların sözü, söhbəti, acı sözləri, xatirmə, qəlbimə dəyəcək sözləri mənə incidirlər. Onun üçün də dəstəkləmirəm. Bu arada Fuad da mənə deyir, mənə səs ver, mən idarəçi olmaq istəyirəm. Deyir, qanıtdıracam hamıya, sənə qanıtdırmayacam, deyir, toyuğun budunu verəcəm, yərsən. Yox, buna baxmayaraq, yenə də mən səsimi Fuada verməyəcəm. Sənin üzərində qalacam. Ol da, sən idarəçi ol. Mən inanıram ki, yaxşı olacaq səndə. Uşaqlar istəsə, mənə problem yoxdur. İdarəçi olaram, öz ideyalarım var, planlarım var, onları həyata keçirdərəm. Əgər olsam da, təbii ki, əgər olsam.